Dedi ki bunu öldürme lazımdı. Milli ordunun şalvar vardı üstünde. Nişan aldı. Ondan sonra dolu magazine vurup buranı tarıştılar başını bu yerin. Mismar getirin bunu elleri de ayakları da mismar yak ağız aşağı uzandırıpla üstünden uyan keçiler bu yan. Yıktırdılar. Bıçağını çıkardı o kara böyle maskalı vardı. Nazik bıçak vardı. Başını kes pistoleti tepesine diredi bulağın yanında. Sekizini de başına boşa attı güllerini. Nadirov Bayram Cahangiroğlu. Qaxroyanın zəyəm kəndində. Könüllü olaraq özüm Qarabağa döyüşməyə getdim. Ağdamın nədir? Şahbulaq qəsəbəsinə. Ağdamın Şahbulaq qəsəbəsinə. Orada milli ordu təzə yaranırdı. Şahbulaq. Komandirimiz də olub Xudu Xuduyev. Orada birinci döyüşüm mənim olub nə istiqamətində? Əmrəllar, Muğanlı, istiqamətindən Martuniyaya hücum eləmişik biz. O vaxtı Qaradağlıya hücum eləyirdilər erməni. 92-ci ilin yanvarın 16-sında hücum eləyib ermənilər Qaradağlını götürmək istəyirdilər. Biz buradan Martuniyaya hücum eləyib Xocavənd rayonuna hücum elədik biz. Ermənilər gəldi bizim üstə. Rayona yarıya kimi girmişdik biz. Nəsə orada məlum məsələlərə görə bizə daha arxadan kömək gəlmədi. Nəsə 3 gün eyni epizodu təkrar edirdik, girdik, özü də Bakıya da xəbər göndərdik. İndi biraz o vaxt hakimiyyətdə nəsə var idi, düzgünlük yoxdur da. Xəbər göndər, biz rayona girmişik, Qocavənd rayonuna. Bizə kömək gəlsin, silah gəlsin. Nəsə gəlmədi, silah da, kömək gəlsin. Bir dənə, Allah rəhmət eləsin, rəhmətdir, Allah verdi, Bağırov vardı, milli qəhrəman. Nəsə onun dəstəsi köməyə gəldi. 3 gündən sonra elə bir ermənilər çəkildilər, biz də oradan çıxdıq, gəldik. Sonra mən döyüş yolum Xocalıya da gitmişəm oraya. Sonra orada Xocalıya gedəndə bizim vertolyotu vurdular ermənilər. Çox zülümlə, əsgəranla, elə bir əsgəran... Vurmuş helikopterin içindəyirsiniz? Mən özüm də o helikopterin içindəyəm vertolyot. Vertolyotu da ruslar sürür. Gəldik güllə, burada vertolyotun altına gəlib yuxarı çıxdı. Lyotçiklara göstərmədik, üstünə ayaq bastıq ki, vertolyotun vuru... Üçdü ya beş yerdən vurmuşdular, göstərmədik ki, Lyotçiklar Xocalıdan vertolyotu qaldırmayacaqlar. İçində də cəmaat vardı, yeri cəmaat, Xocalı cəmaatı. Nəsə, bir zülümdən zorla Lyotçikları aldatdıq, eşiyə yoxdur, qorxu yoxdur. Ha, əskərənin üstüyünə biz, o vertolyotun hansı ki o cırıq hissəsi vardı, oradan erməni postları ateşə tutat da, hələ orada da rəhmətli Xəlil Rza'nın oğlu Təbrizdə bizləndi, eyni batalyondaydı, hələ Qaradağlıya getməmişdik biz onda. O Təbrizdə vardı, o da bizləndi. O da çox mərd oğlandı, o şair oğludu deyə demirəm, heç deməzdin ki, o şairin oğlu, çox sadə Təbriz. Allah rəhmət eləsin, çox sadə insandı. Elə bir o biz nətər elə, mən bir onu görmüşəm elə sadə insanı. Bir də bizim komandirimiz, komandir, yəni Xudu Xudiyevdə gedib adlərini çörək yeməzdi, oturub bizlə çörək yiyərdi, saldatla oturardı, eyni yerdə yatardı, kazarmada eyni yerdə yiyərdi. Sonra mən ondan sonra biz nəyə yücüm, elə bir Qaradağlı pis vəziyyətləri Qaradağlıya getdik biz. Yanvarın 26-sı, daş altı olan gün. Biz getdik Qaradağlıya. Qaradağlıya biz 3 günün başına düşdük, düşə bilmədik vertolyotu, ermənilər vururdular vertolyotu. 2 dənə vertolyotundan biri müşahidə elədi erməni postları, biz o biri vertolyotu havadaykən tullandıq, düşdük nəsə bir yerə bir 5 metrə qalmış. Atışma zad oyan, belə bir zülümdən kəndə girdik. Kənddə də çox zülümdə belə gəzmək mümkündür yoldur, arxayın. Bizim postu fevralın, ha. Atışma hər gün gedirdi, daha elə güclü olmuyordu, sakitçilikdi. Axırıncı elə bir, fevralın 13-ü idi, 12-si idi belə. Vertolyot gəldi bizə, silah töktü, patron töktü silah deyəndə. Gəlib elə yerə töktü ki, tökməsə onunla yaxşı idi. Yəni cəmaati pis, çaylağın içinə töktü, patronları da götürən patronları da. Biz ya işlətə bildik, ya bir şey. Sonra nəsə, atışmayla bir təhər götürdük patronları. Bizdə o vaxtı, heç itki yox idi o vaxta kimi. Elə fevralın 13-14-ü möhkəm atışma getdi. 15-i bizim postu vurub dağıtdılar, birinci post, Qəbristanlıq tərəfdən.
Başımın üstüne elə bir ki, qran tamıyor, keçdi mən. Evin dalında 4 nəfər vardı yeri cəmaatdan. Dördünün də üstünə düşdü, biri onu eşitdim ki, biri dedi, vay gözüm, biri nə bilim, buram töküldü. Dördü də orada qaldı, öldülər. Nəsələn, ermənilər qalxdılar orada, biz də atışa çəkildik, bu idarə binası var ora. Birinci bizim postu dağıdıblar ermənilər. Bizim postada 4 nəfər milli ordu, bir də yeri cəmaat var idi. Ondan sonra biz yığıldıq idarə binasına. 2 gün də orada atışma getdi möhkəm. O müddətdə bizdə ölən yoxdur. O 4 nəfər ölmüşdü. Yaralı var idi, düzdür, milli ordudan da. Bakıdan var idi, Eldar Arazı. O yaralanmışdı. Bir neçəsi var idi yaralılar. Əsir düşəndən sonra da, yox. Əsir düşmə səhnəsi necə oldu? Bizdə, biz əsir heç vaxt düşməyəcəkdi. Yəni bizim gözümüz alırdı ki, milli ordunun saldatları da, yerli cəmaatı, əsas da bu Mikhailo dedi ki, mən milləti, cəmaatı 5-5, 10-10, buradan çıxayıram sizi. Biz də dedik ki, biz Lüboy erməni kəndi gözümüz alıyıq, milli ordunun saldatıyıq, biz də cavan oğlanlarıq da, 28-ci yaşdayam mən, hansı kəndi olsa biz dağıtıb gedə bilərik deyə, gözümüz alır ki, peşkun. Biz buranı dağıtıb gedə bilərik deyə. Bu yeri cəmaat da bunların dedi ki, kəndi qoyub getmək olmaz, axsaqqallar bunları. Dedi ki, kəndi qoyub getmək olmaz da belə şey eləmə. Amma bu qədər qırğın olmayacaq da, əgər kəndi qoyub geçsəydi. Bizim də komandaya xəbər göndəribdir bu. İndi nə bilim, bunları siz məsləhət bilirsiniz, kəsərsiniz, yəni nədir, hə? Komandaya işləmə, rasiya ilə xəbər göndəribdir ki bizə. Uşaqlara deyin, milli ordunun saldatlara ki, arxın ağzını açsınlar, suyu buraxıb lapatqaları da çiyinlə qoyub gəlsinlər. Yəni, vəziyyət bu cürdür, kəndi tərqib çıxsın. O kənddə 42 ilə erməni kəndi, ortasında 7 ilə Azərbaycan kəndidir ki, duruyor da. Balaca kənd deyil, böyük kənddə duruyor. Xocavənddən Stepana Kerti gedən yolun üstündədir, kəsir yolu ermənilərə. Ermənilər də ona görə o kəndi aradan götürmək istəyirlər. Eşi, elə bil ki, ayın, elə bizim postu vurub dağıtandan sonra biz ora yığılışdıq. Elə bir yerdən erməni elə bir oradan qaynayırıq. Belə görürük ki, dağın qırağında tankdır, topdur. Bizdə də ən güclü silah avtomatdır. Ondan başqa silah yoxdur, onun da patronları yoxdur. Bizi aldatdılar, Bakıdan güya bizə kömək gəlir. Zərdab batalyonu gəlir. Sonra dedilər, pekapilomiyotlar gəlir. Sənədi gəlibdir, güya çıxıbdır. Vertolyotdan gəlir. Nəsə biz 2 gün uzunluğuna sağ 4-də kimi axırda da bizim silah sursat qurtardı. İşi təslim oldu cəmaat hamısı əsir. Ermənilər birinci aldatdılar bizi, yalandan çıxar. Yenə də o ermənini o fırırlar ki, cəmaatı sizə aparmam, bunu oradan bıraxacaq deyə. Biraz da buna cəmaat inandı. Yəni silah da yox idi, patron yox idi. Var idi, avtomat var idi, başqa silah. Orada yenə deyəm, 4 nəfər ölmüşdü bizdən. Amma yaralı bir neçə nəfər var. Millət sağdır da, imkan, kömək olsaydı bizim cəmaat aran insan dağıtıb çıxmaq var idi. Bir də yaralı 2 dənə qadın vardı, ona görə biraz çətin oldu. Yəni dağdan çıxmaq, peşkom çıxası yer yox idi. Ya bizə üstdən vertolyot gəlib elə-belə yalanla fırlansaydı, cəmaat aran insan dağıtıb göz alırdı çıxmağa. Cavan-cavan uşaqlar vardı, yaxşı, ürəkli uşaqlar vardı. Bu yerli cəmaatdan əli qismədi. Rafiqin özü çox ürəkli idi. Bununla elə bir nəyimiz də yoxdur bunu tərifləməkdə. Amma çox həddindən artıq ürəkli oğlandı bu. Dedi ki, çıxayıram da, nə yoylansa çıxayıram, siz nə eləyirsiniz? Gecə cəhd elədik çıxmağa bir gecə. Mühasirədə? Mühasirədəyik, bir gecə dağıtı baranısına çıxmağa. Ermənilər qabağımızı kəsdilər yenə. Bacarmadıq, qayıtıb gəldik. O bir gün saat 4-də qalmış, daha biz təslim olduq da, daha düzgün təslim olduq. İşte, təslim olanda da bizi elə bir ki, kamazlara mindirdilər. Bir yaşlı arvadları, bir iki dənə yaralını başqa kamaza mindirdilər. Biz cavanları üstü dəmir tentindən olan kamaz vardı. Orada doldurdular, başdan bəlkə də niyyəti buymuşdu. Biz atışanda, birinci gün bizim postuda 4, ya 5-di ermənini bizim postda vurub öldürən gözümüzlə görmüşüm. Mən özüm də şəxsən. Bir ermənini vurdu, onu götürməyə gələndə o birisini də vurduq. Bizi kamaza doldurub qabağa aparanda haradasa, nə bilim, bəlkə də bir
3 kilometre, 5 kilometre Silos Gunyani var, yerde de buz vardı. Kamaz çekmedi mi diyeyim, o yanda da eskavator dağın düşünde duruyordu. Silos Gunyani'nde sakladı. Onların hiçbiri de yeri Ermeni diyordu. Hamı Kırak'dan gelenler yoktu. Manvel, Manvel diyen vardı. O sakladı maşın öyle bir iki cemaati. Kamazın arka tarafını açtılar. Kamazda da olardı bir 80 nefer mi, 100 nefer mi olardı diyebilmem. O şikayette 117, 120 nefer. Açıp pramur avtomatla biçmeye başladı. Daha hiç şey demediler. Bu arkada kim yaralandı, töküldü, böyle bir neçesini zorla saldılar. Hemen hemen momentte yere saldılar. Bu yere salanda içini güllerle böyle biçtiler, biraz geçmişti. Bir neçesi yere töküldü, yere tökülende orada iki tane polis vardı. Bir servar vardı polis, bir de garip diyen. Onların ikisini de adıyla çağırdılar. Adıyla çağırıp düşürdüler Ermeniler onları. Düşürdüler onları. Hele de onların talihi malumdu. Hansı ki ben diyen o milli ordunun saldatı vardı. Öyle bir bilirdiler mi, kimse satmıştı mı veyahut onlar izlemiştiler mi? O oğlanın başını kestiler. Gözümüzün kabağında. Hindi de gözümün kabağında o başın olmak yok, o bıçak gözümün kabağında, o Ermeni, o Manvel diyen uğraşı vardı, onun elindeki bıçak hindi de gözümün kabağından gitmiyor, 31 yıldı. O bıçak gözümün kabağından gitmiyordu bugünkü günde. Evde büyütmüşüm, saklıyorum. Bizde benimle bir posta olurdu, çok... Başı kestler de ulan. Ha, benimle bir posta olmuştu, çok savadlı uşaktı, çok haddinden artık. Niye göre onun başı kestler? İşte, milli ordunun sağlatıydı diye. Milli ordunun saldatın başını kesir veyahut güllelir, ben demirəm ona işi. Deyirəm ki, ben güllə atmışam, beni öldürür Erməni'de. Erməniyə güllə atmışam, Erməni'de beni öldürür. Ama oradaki bu Erməninin vəhşiliği ona göre deyirəm ki, ben kənddə de belə arada söz düşən deyirəm. Yaxşı, əgər bizim günah vardı, bizi güllələyirdin. Bu 9 yaşında, 11 yaşındaki uşaq vardı yeri cəmatdan, onları da öldürür. Onun neydi günahı? Bu uşaqlar indi de bugünkü günde yoktu, öldürdü. 3 tane uşaq, Əbülfət vardı, sonra Əftandil vardı. Bu uşaq, 9 yaşındaki uşağın ne günah olabilir? Bəli, faciədir, demirəm. Ama bu 9 yaşındaki uşağın ne günahı var? Bu ne bilir? Erməni kimdir? Azərbaycan, laf bilsə de bu hiçbirinə güllə atandı. Yox, o uşaq orada kalmıştı ki, özünün toyuq cücəsi, malı qarası vardı, ona baxırdı evde, hiç kimi kalmamıştı. Onlara o baxırdı, o uşaq başırdı. Orada ne bileyim, özünün de qarnı pis vaxtlardı, 91-92 yıl düz danışa, acılıq vaxtıydı, pis vaxtı dövlətin de, her şeyin de. Uşaq da orada yiyen, içen boldu, ona göre kalmıştı. Bunları öldürdü. Bunlar hamısı faciədir, düz deyilsiniz. Belə faciə, belə insanlığa sığmayan hiç arada yoktu. Mən həmişə deyirəm, deyirlər belə ilə yok deyirəm. Bunlar barışa da bilmərik, hey biz. Mən qalxdanam, düzdür. Mən lap ora geçsəm də, mən yuxuda nə görürəm bilirsən, o kəndi görürəm. Yuxuda indi də o kəndi görürəm. Gedib görürəm ki, gedib cəmaatı göstərirəm ki, hansı ki silos quya doldurdular cəmaatı. Mən gəlib ora çatmadım. Milləti qırdılar orada, avtomatla qırdılar. O bizimlə olan milli ordunun saldatının başını kəsdilər, çağırdılar, heç şey eləmədilər. Elə bir ki, qurbanı qoyun yıxdıran kimi yıxdırdılar onu. Bilmirdi de, o da ne bilsin ki, birinci idi bu faciə başımıza gəlir. Yıxdırdılar, bıçağını çıxardı, o qara belə maskalı vardı. Nazik bıçağı vardı. Başını kəsdi, o oğlan bir onu dedi ki, onda ölən, elə bir boğazına bıçaq dileyen vaxtı. Vətən sağ olsun dedi, özə vətənpər var o. Onun bir qardaşı da daşaltı əməliyyatında iştirak edib, orada şəhid olur. Qardaşlar birbirini, ikisi de rəhmətə gedib, heç biri birbirini bilmədilər ki, hansı qardaş rəhmətə gedib deyə, bilmədilər qardaşlar. Elə vətənpər var oğlandı. Sonra biraz keçdi, elə bir orada içərdən güllədilər. Sonra Telman deyən oğlan vardı. Ermənilər, işte bu ermənilər bizim üstümü granat geçirib üstündə. O da çox ürəkli oğlandı. Orada atışanda biz hansı idarə binasında atışanda. Bu, elə bir kapıdan erməni girmağa qoymamaqda əsas səbəbkarı elə bir sutka yarım bir telman saxladı kapını. Sonra yuxarıda ikinci mərtəbədə bizi, mən atışırdım ikinci mərtəbədən erməni ilə, oradan yaxşı görünür. Oradan gəldi erməni qrantamətindən divara nətər vurdusa, orada 5-6 nəfərdik biz.
hamısı töküldük yere, yıkıldık, divar karışıklığı. Öyle bildik ki biz öldük ya. Bir yaralanması yarım saatten sonra, özümüze gelenden sonra. Aşağıdan kışkırdılar ki Ermeni kapıdan giriydi. Kaça kaça düştük, aşağı baktık kapıda tek Telman oradadır. Telman'a köme gelmişti. Bizim kentten başka oğlan da vardı bizim kahraman. Yani bu esir düşene kadar olan? Esir düşene kadar. Esir düşenden sonra da öyle bir ki hazırlanmış senaryoydu da. Öyle diye. Bir vakit Ermenilerin büyüğü geldi, o manvel diyen. Dedi, bestu da, hıvat et dedi. Gel, Suriye'den gelen Ermeniydi. Suriye'den gelen Ermeni. Bestu dedi. Eskivator oradan geldi, onları hamısını siloskuya iteleyip doldurdu. Biraz geçmişti, bir de yolun yanında sakladı, hansıysa bulak var orada. Kim su istiyor deyip aldatıp düşürdü, bir nefer vardı yeri cemaattan. Yeri cemaattan diyen de o da cavan oğlandı da, öyle bir ki atışırdı kendi uğrunda. Pistoleti tepesine diledi bulakın yanında. Sekizini de başına boşalttı gülleni. Bir sonra beni düşürdüler, ben kahtanam diye bilmişler ki kah rayonuna gidip orada vuruşuram diye. Beni orada Ermenilerin bayevikleri maşına bindirdiler. Beni bir de Bakı'dan Abdullah diyen oğlan vardı. Bunu da bindirdiler maşına, Ermenilerin bayevikleri maşına. Beni maşına apardılar, cemaati peşkom apardılar. Beni de onu da maşına apardılar emelli. Bu Abdullah diyen oğlan dedi ki, korkuyordu biraz. Yalanlarına çıkar, korkuyordu. Dedi ki, beni değişersiz, apardın Yerevan'a. Hamısı Yerevan'dan gelendi bayabıklarda. Yani bu yeri cemaatli yoldu, oradan gelmiştiler. Oradan değişersiz. Nasıl bizi aparıp orada düşüren de, yolda bir yerde, arada beyler bağı değiller. Yani orada da ikisini güllelediler, sonra bizi maşına aparıp, Bayabıkların kazarmaya apardılar beni. Beni Bayabıkların kazarmaya apardılar. Bayabıkların kazarmaya aparanda beni de Abdullah'ını da. Bayabıkların kazarmada hamısı bayoy, hiç zayıf oğlan orada yok idi. Beni uzandırdılar örteye. Örteye uzandırdılar. Eşi, üstümden Bayabıklar, o yan keçir bu yan, kazarmanın içinde. Bu cemaati doldurdular neye? Zizemye. Beni apardılar Bayevikların kazarmaya. Kahtanam diye. Milli ordu sağladı yani. Neyse bir vakti neye orada kimese dedi ki Rus dilinde dedi. Ben de Rus ordusunda da olmuş ama bilirim Rus dilini. Dedi mismar getirin. Mismar getirin bunu elleri de ayakları da mismar yak. Ağzı aşağı uzandırıp da üstümden o yan keçirdiler bu yan. Eşi. Neyse bu mismar getirince beni durguldular, tezahürler dindirdiler ki sen burada ne gezirdin, niye gelipsen böyle ile biz seni bırakmak istiyorsan dedim ha isterim. Dedi biz seni bana teklif ediler ki Şuşa'da top var. Dedim onu patlatırsan sen bırakırız gidin. Dedi ki sen ailene bir tane mektup yazacaksan ailen gelecek buraya Girov. Ailen burada Girov kalır. Sen neye gideceksin? Dedim şuradaki top patlatandan sonra seni bırakacak. Dedim yok öyle ölürüm, özüm ölürüm de bunlara dedim. Onu demiştim. Ayıp da olsa beni böyle durguzdular. Başladılar bu kayalarımıza da pis pis vurmaya. Ondan sonra dolu magazine vurup buranı dağıttılar başımı bu yerini. İşte kan zat aktı, kim de öyle şey kondu gözüne görünmüyor ki kan akıyor, aktı, töküldü, ne bileyim. Sonra ile bir ki o beni mismar getirip, mismarlama isteyen Mahmet'te Şuşa'dan top atıyordu. Top atılmıştı. Bunlar hamısı kaçtılar Paduval'a. Paduval'a kaçan da ben de istedim ki dedim çıkayım kaçayım der. Ne, Han kendini aparmıştılar bizi. Han kendinde orada Bayevikler'in kazanı çıkayım kaçayım diyen de çıktım baktım ben orada kapının ağzında ama yekke şeyler durur. Tutun beni öyle bir ki Şuşa'dan top bulağı aşağı kaçanda beni de aparıp zizemeye soktular. Bir gün o bir gece zizemide kaldı. O bir gün çıkardılar bizi. Apardılar neye? Hansı ki türme vardı yakmayı. Türme olardı oraya ancak spisalın hazırlanmış yerdi. Ağız aşağı bizi orada uzandırdılar. Bir tövbe gün yerde kaldı. Bir tövbe günü ağız aşağı uzandırdılar esire hamısını. Durgulup dindirirler, yine uzandırırlar, döyürler. Şimdi orada beni
Dedi ki, Yerevan Televizyonu'na müsahibe vereceksin. Dedim, ne vereceğim? Neşi. Dedi ki, Yerevan Televizyonu'na müsahibe vereceksin ki, Karabağ Azerbaycan'ındı. Ne bileyim, böyle öyle, bizi Azerbaycanlılar zorla gönderirler. Dedim, yok. Dedi, verirsem mi? Dedim, yok. İla onlardı kollarımın burasına, bu oynaklara, şıtık nojuna, bıçakla başladılar vurmaya. Ayaklarımın bir hissini, asfaltın üstüne koyup, dubinkayla, avtomatik otalıyla, kondaklıyla, kıçın bu yere kırıyorsun, bir tür yaraydı bu yere. Sonra da boynumu istediler, belasına koyup kırmaya, alttan böyle patinkanı koydu, üstten avtomatik kondaklıyla böyle vuruyordu ki kırıyorsun diye de. Neyse bir gün seherden akşama kimi bizi, özde üstümüzü soyundurmuşlar. Paltarları, ayakkabıları, yakşıları götürmüşler. Üstümüzde öyle bir marka vardı. Hele orada ağız aşağı yatmışam. İşte akşam sonra bizi apardılar kameraları. O kameralarda yeri camahtan, onların camahtan, yeri camahtan biri bir şal var verdi, biri de bir üstten öyle bir pencek gibi şey verdi. O kamerada öyle bir birinci bizi büyük kameraya saldılar. Kamerada şişeleri kırdılar, raşotkalar vardı. Büyük kameraya, 4 nəfərdi, 5 nəfər saldılar. Soyuq olsun diye, xəstələnir. Sonra bizi balaca kameraya saldılar. Orada da elə bir ki, lap balaca kameraya. Ayaqları uzatıp yatmaq mümkündür yolda yer betonun üstünde. Gəlib bizi hər gecə şişədən, nə bilim nədən, türmədən çıxan ermənilər gəlib bizi döyürdülər. Bir gecədə nətər döyürdülərsə, yoldaşlarımızdan biri can verdi. Biz 12 nəfər onu müsəlman qaydasında qibləyə çevirə bilmədik. Gücümüz çatmadı o günə qoyun. Bizi aç susuz saxlayırdılar. Aç susuz saxlamaq da cəhənnəm. Suyu da kuruş qaynağı vermirdilər. Tuvaletin gözünə tökmüşdülər. Ora əski basıb. Oradan içmək ki, için oradan su idi deyirdilər. O da su axıb gedirdi əskidən süzülüb. Sonra o orada elə bir ki, hər gecə gəlib bizi döyürdülər. Səhərə uşa hamısı biri ölməli idi də. Mənlə Rafiq pis gündəydik bu. Bu Rafiq pis gündəydi, mən də. Uca bir küncdə qısır. Elə bir, o gün dəyişilməsəydik biz, o əsirdə də. Elə bir bilirdik də, bir-bir aradan içimizdən birimiz ölür də. Uca tab gətirə bilmirik də. Ya Rafiq ölməli idi, ya da mən. Rafiq məndən bir balaca pisdir, çünki Rafiqin bir güllə buradan girmişdi, ikisi də buradan girib dağıtıb çıxmışdı. Rafiq yaralı-yaralı, orada uca daha Allah pis vəziyyətdə idi. Elə bir Rafiqdən sonra uca mənim nəyim gəliydi, ölməğim gəliydi. Elə qismətə bir gün elə bir gəldi bizi dəyişməyə da bilmirdik bizi. Bizi çıxarıb başqa kameralara saldılar. Ondan sonra bizi dəyişdilər. Rahmetli Allah verdi Bağırovun əliyinə, sağ olsun. Bizim o döyüş gedən momentdə, bayaq bunu danışmadım. Döyüş gedən momentdə orada yerli cəmaatdan bir arvad vardı. Yol gələndə qaçıb evdən, bu da idarə binasına sığınmaqdan ötürü, hansı ki bizim elə bir ki ştab sayılırdı, ora yığılmaqdan ötürü bu arvad gələndə yolda arvadı vurdular. Gözlə gördük, arvad vurdu. Onu, o arvad indi də yaşayır. Öldü arvad orada, yıxıldı. Rafiq də bizim o postdan çıxmağımızda çox kömək elədi. Rafiq pulamiyyatı qoydu nəyə? Üst tərəf yer vardı orada. Qoyub başladı ermənilərin başını qatmağa. Biz aşağı tərəfi ilə qaça-qaça gəlib bu idarə binasına yığıldıq. Rafiqin qoçaqlığından danışan, Rafiqin nəyinlə. Sonra bu Rafiq orada elə bir ki erməninin qabağını saxladı. Bir vaxt baxdı ki, Rafiq gedib gördü ki, arvad sağdır, yaşayır. Onda hansı ki mən deyirəm, bizim postda olan uşaqlarına 4 nəfər gedib, erməni də güllə elə bir yağır, yağış kimi də mümkün deyil. Biz də silahları tullayıb gedib o arvadı sağ-salamat gətirdik oradan. Rafiq də odunluq deyən yeri oradan atışırdı, güclü atışırdı. Çox ürəkli idi, nətərdir. Hər deyəndə çölə çıxmağa adam qorxurdu, elə həddinə. Sonra biz atışan momentdə içəriyə erməni oradan. Vallahi heç indi də bilmirəm, elə silah var, nə idisə silahı atdı. İçəri bir tov başladı alışıb yanmağa. Nə silahdı bilmirəm. Kafil deyir. Yer belə alışıb yanırdı. Zorla söndürdük. Belə mazutu oxşayan bir belə baçok tulladı içəri. Nə ilə axdı bilmirəm. İçəridə hamımız yanırdı az qala.
Nasıl onu söndürdü? 4-5 arası o var. Diyorum ki onda öyle bir ki daha bizim silahlarla kurtardı, öyle bir neyimiz kalmadı. Rafik ölü kimi de tullanmıştı. Rafik sonradan özüne gelir, terpeni bilip. Rafik'i getirip bizimle saldılar. Rafik laf pis vaziyetteydi. Öyle bir özü özünü belesine sarılmıştı. İmkan da vermediler de kimse nese bunu bağlasın, nese yardım eylesin. İmkan vermediler. Hansı adam ölüydü, onun paltarını ya Rafik'e ya Mağa giydirirdiler ki bir soyuk olup ölmesin yeri cemaatta. Çok köme geldiler. Allah'ın kısmeti mi diyeyim? Ben böyle bizi düzübler cergeye yerden ki oturtturublar hamısını, eller böyle durduruk, başı arka, eller başın arkasında böyle durduruk hamısı. Ermeninin birisi geldi oradan Bayaviklerden, yeri Ermeni değil, yine diyorum, yeri Ermeni ancak bize içeride zulüm verip de kameraya düşenden sonra. Avtomatik böyle nişan aldı, düz alnımın burasını. Burasını nişan aldı, dedi ki bunu öldürme lazımdı. Milli olduğunun şalvar vardı üstünde. Nişan aldı, ele bil ki doğrudan da Allah saklıydı beni, yoksa ben ölmemeliydim. Nese ele bil ki bir ilahi kuvvede nişan alıp bak gözümde görür, uca parmak yedi tetike ki gözümle bakıyorum, vurmalı da şimdi bilmem de avtomatik gülle girende neler oluyor. Yani neçe defa ele bir kentte olan da böyle şineli deşip keçip de şap beli bir hiç hissedemiyorsan da geldi girdi. Bir o sesi eşitti, yani şap beli girdi. Ha. O momentte parmak böyle tetike gidi, ele bir ki uca bir tane gözlerini kırpıp neyi ele bir ki eşhedü enne la ilahe illallah deyip gözleri kırptım. Ele bir o vakti Şuşa'dan bir grad gelip düz o binanın böğrüne düşmüştü, avtomatik alıp kaçtı ne? O Ermeni Bayevik. Allah sakladı. Uca gözlerimi kırpıp ölümümü gözlüyorum da. Daha o içeride de dövülmeyi diyeyim ki ne kadar gelip dövdülerse pis güne düştüm. Bir gece geldi, birisi dedi ki ben Şuşa türmesinden çıkmışım. Şuşa onda bizdeydi. İçmişti. Geldi, bizi nice dövdüyse daha en zayıf neyi elinde dubinka, avtomat, armatı, lon, böyle şeylerle geldi. Bizi ikisi kapının ağzında avtomatla durdu. Üçü girdi içeri. Bizi nece dövdüyse o gecesi, ammumuz leş düştü. Biri o Fazıl diyen oğlan vardı, beş uşak atasıydı. O öyle bir hiç yarım saat çekmedi, can verdi. Biz de pis vaziyetteydik, seherde düzgün durup yürüyebilmiyorduk. Kışlarımızda öyle vurup pis yaralar eylemişlerdi. Yani dövmüşler, kırmışlar. Ben de kaburgam, zatta kırılma vardı, kolumda vardı. Şimdi orada kimdi sana yardım eyleyen, öyle de bitişmişti onlar hamısı. En çetin neyimiz öyle olar olur. Susuzluk. İnsana da susuz sakla, aç sakla ne desen elektirebilirsen, hangi yola desen de. Biz razıydık ki kolumuzu kessinler, çörek versinler. O vaziyete düşmüş. İnsan da öyle o yaşasa 45, 50 gün, 60 gün yaşayır aç, susuz, bileği. Susuz yok, su orada tüken sudan o içirdik ki susuz mümkündür yaşama. Bizi öyle bir ki dövmek, o kadar verdiş eylemiştik. Dövmek, böyle vurmak, bunlar boş şeydi. Aç susuz saklıydılar bizi. Bizi aç susuz çok saklıydılar. İnsana en çok zulüm böyle veriydiler bize. Ama da o dövülmek bize adi bir şey geliyordu da. Günde dövülmek, hisselemiyorduk da, vuranı da hisselemiyorduk. O kadar dövülmüştü. Vururdular bana, dubinkayla dövürdüler, başımı yarıyordular. Girdiler, kışkırmıyor, baksana buna diye. O yeri cemaattan bir ikisi vardı, bir kışkırıyor dediğini, diyorum ne hayır var, onsuz da kışkırsam da vuruyor, kışkırmasam da. Sen kışkırıysan diye vuruyor, ben kışkırmıyorum diye. O gelip bizi dövmek, onun işi oldu, Ermeni'nin de başka şey eylemeyecek ki bize. Yani biz esir düşmüşük, bir ve türme olağı diyersen ki bu türmedir. Mesela kim mesela müracaat, kim? Sonra biz türmede olan da kırmızı kaştan geldiler. Geldiler ile bir kırmızı kaş da onlara satılmıştı. Yani yalandan hele bir kömeklik de eylemediler. Ama Şveçarya'dan gelmişti bir kadındı, bir tane de kişi çekiliş gidiyordu. Beni çıkardılar güya kahtanam diye.
Məni çıxardılar ki, bu da qalxmam, bunlar bizim pis qələmə verməkdə. Bu, birinci bir dənə sigaret verdi, çəkdim özümə, gəldim, sigaret vermiyim də, bu qırmızı xaşınam, Şüveçariyadan gələn, onda təzə 92-ci ildə, hə, yol oxumağa gəlmişdir, nəsə, nə bilim, hansı təşkilat, qırmızı xaşlı gördü bu. Çıxardı belə bir konfet verdi, mən yemədim konfeti. Dedi, qorxma, yiyinə, konfet bağlıdır, bax, elə bir... O elə başa düşdü ki, mən rus dilində deyil, mən də elə bilirik ki, mən qorxuram ki, bu zəhər, dedi, heç bir yeri açılmayıb, zəhərdir bu, qorxma. Dedim, yox. Dedi, niyə? Dedi, o... Dedi, yoxsa yoldaşları qalma saxlayırsan, içərdəki yoldaş. Dedim, ha, onda ağladı, gözündən yaş çıxdı onu. Onda gördüm, bir dənə ki, yəni, o xaş, mən həddindən artıq pis vəziyyətlərimi, məni soyundurub belə baxanda, özləri də qorxdular, lapan. Laf pis verir. Mən heç kim inanmıyor ki, oradan çıxandan sonra mən sağ yaşayacağım, bugünkü gündə yaşayacağım. Elə həddindən artıq, elə bir meyit də, bir canlı meyit də, elə. Sonra mən o konfeti apardım, 12 nəfərə bu boyda konfeti, hamısını belə qoparıb ağzına. Erməni soruşdu, nə verdilər sizə? Dedim, heç şey verməyibdir. Dedi, sənin üstünü yoxlayacağım. Mən də burada gizlətdim o konfeti, apardım içəri. O 12 nəfərə o konfeti qırıq-qırıq bölüb hamına çatdırdım orada. Həm bilim, hansını deyimək, o qədər başımıza nə gəlir? Əmrallardan hücum eləyib nəyə gedəndə, rasiyada qadın, Qaradağlının cəmatı, rasiyada eşitdik ki, mən birinci, elə bil ki, düzdür ki, heç kim deyə bilməz ki, mən belə idim, elə idim. Mən özündən çox danışmağa da belə deyim. Birinci boya girən gün mən Əmrallar Muğamlı Krapatkində Xocavənd rayonuna hücuma girmişik birinci. 15 dəqiqə mən bir güllə ata bilməmişəm. O kim deyirsə, mən belə idim, elə idim, yalan söhbət. İnsan istər istəməz donur, heç bir şey. Güllə yağış kimi yağır üstdən, dolu kimi yağır. Bilmirsən, hardan gəlir, mövqə tuta bilmirsən. Bir vaxt özüqə gəlirsən. Uje, özüqə gələndən sonra heç şey hiss eləmirsən. O güllə gəlir, nə gəlir, belə şey. Hücum eləyib, girmişik. Marturni rayonu, Xocavənd rayonu, düz taksimatorni vardı ora. Ora kimi gedib girmişik, hücum eləyib ki, gəlmişik dala doğru qayıtıb. Komandirdən soruş, komandir deyir ki, məni axtarırlar bunlar. Deyir ki, hara getmişdiniz? Bu yeri cəmi Əmrallardan onların icra hakimiyyəti, bayaq kənsev etdiydilər. O var, o xəbər verir ki, Bakıya, nəyə kimi girmişdilər? Bu deyir ki, nə bilim, burada bir nə var? O benzin zapravka nədir? Ora kimi giriblər, dedi. Dedim, nə deyirsən, deyir falan. Deyirəm, biz gedib nəyə çıxmışdıq? O dövrdə bizə yaxşı paddeşka olsaydı, kömək olsaydı, bu Qaradağlı faciəsi yaranmayacaqdı, bizim yaritmaz rəhbərliyimi deyim, o bəzi axmaq qüvvələrin o hakimiyyət davası mı deyim, bu, çoxu da belə bunların ucbatını. Biz Xocavənd rayonuna girmişdik, bax, bax, Xəlil Rızanın oğlu Təbriz olub o rayona girəndə, Bakıdan Şahin deyən oğlan olub, indi o, nə bilim, YouTube-da zaten, haradasa canlı geçsə, onlar mənim danışığımı görüb deyəcəklər. Mən qaxtanam deyə, məni axtarıblar ki, elə biliblər, mən onda ya ölmüşəm, ya bir vaxtı gecdən bu danışandakı bu Bakıya xəbər verin, dedim, yox, biz taksimatorniya kimi gedib girmişdik, falan yer var, ora kimi getmişdik, arxadan kömək gəlmədi. O vaxtında kömək gəlmədi. Dəstə gəldi, Qarakəndə hücum elədi, ferməyə, malı götürüb getdi. Bəzi orada qüvvələr var, indi adlarını çəkmək istəmirəm. İndi onlar da gəlib, oradan başqa fermadan mal götürdü, getdi. Hələ arada söz düşdü ki, birbaşda bu oğlana düşür, güya bir heyvanda mağa verilməliydilər. Mən bura maldan ötürü gəlməmişəm, mən qaxtanam dedim, mən ora mal aparam dedim. Ya da mağa lazım dedim, mən atışma. Mən özüm, 83-cü ildə mən bunu trenini MV-də də yaxdım. İndi daxil qoşun gedir, amma o vaxtında bunu trenini Vaiska gedirdi, indi ədliyə gedir bu Azərbaycan. Amma mən Dostlar üstündə olmuşam, Dolşenisli Prapoşu, amma saldat olmuşam mən. Yəni, mən avtomatla bir güllə ilə mişeni vuran da sayılmıyordu. İki güllə ilə vurmalıydım. Mən evdə oturanda da bu Qarabağ hadisələri başlayanda mən fikirləşdim ki, mən burada oturuyam, mal güdürəm, qoyun güdürəm.
Ama orada ben kimi gülle avtomat tutabilen lazımdı. Elə olub könüllü getmişəm mən. İki dənə də uşağım vardı. Bir kızım, bir oğlum vardı. Oğlum iki aylığında idi. Mən elə olub getmişəm. Yani ürəklə də getmişəm. O vaxtı gedənlər çox ürəklə getdilər. Ürəklə gedənləri də elə bir sındırdılar. Bir neçəsini deyirəm ki, bax, Bakıdan yaxşı oğlanlar vardı. Eldar vardı, Arazov Eldar. Orada şehit oldu. Çok. Onlar bizden qabağa getmişdiler. O kentde vuruşanda onların dəstədən bir uşağı oğlanı öldürmüşdüler orada ermeniler. Onlar kaldılar Bakı batalyonu, Şirxov batalyonundan kalmışdılar o uşağı. Dediler ki biz onun qanını almasaq getmeyecek. Doğrudan da elə ürəkli uşaqlardı, var idi. Ama sonradan belə yeter mi köməksizlik belə biri o yana çekti. O dedi ki, mən olum büyük. O dedi, Ağdamda 3 batalyon vardı. 3 batalyon birbirine uygun gelmedi. O 3 batalyon hücum edip eyni günde köməyə geçseydi neye? Bu neye? Qaradağlıya. Qaradağlı faciəsi olmayacaktı. Orada bizi, bax, vertolyot vurulma səhnəsi de. Vertolyot vurulanda bizim belə bir gülünc orada iş də alındı ki, uca imkan yoxdur. O vertolyotun hansı ki arxası dağılmışdı, orada böyük dəli nə açılmışdı, deşik vardı, laf əməlli başdı. Biz onun üstünü örtdük, lüyotçuk görməsin deyə. Sonradan, oradan biz erməni posta avtomatla da atırdıq. İçəridən kartof var idi ki, hansı ki biz Şuşaya aparmalıydıq oradakı saldatlara, ya nə də vertolyotla oraya eləyib, sonra vertolyot Qaradağlıya düşməli. Düşə bilmədik ya Qaradağlıya, ya nəyə, Şuşaya. Gəldi o vertolyot, Xocalıdan adam götürüb, qayıtıb gələndə bizim vertolyot oradan kartof durulurduq erməni postuna, üstündən də avtomatla, ya qranatdır deyə allatmaqdan ötürü biz. Erməni elə, qranatı da vertolyotdan belə promoy tullamaq olmuyor. Çünki altına vurur, vertolyotu patladı. Stakana qoyasan gərək, yerə düşəndə yerdə stakan sınsın, açılıb patlasın posta. Elə, güya kart, bizdə qranatı deyə kartof tullamışıq. Bir ən belə nə də orada gülməli episodda bu, dedik biz belə eləyə gəlib çıxdıq əskərənin üstündən vertolyot. Laf zorla gəldi vertolyot. Ha. Belə amma zülümlərdə hansı birini deyim ki, elə bizim o 45 gün ərzində görməyən zülüm qalmadı. Deyirəm, bizim belə döyülməğimiz da adi bir şey alınmışdı. Pensiya alırdım, onun o pensiyamı da kəsdilər. Ha. İndi heç şey, kənddə nə bilim, bir iki dənə mal qoyun saxlayıram oyuna, özüm-özümü dolandırıram. Nə eləyək, erməni öldürə bilmədi, heç olmasa özümüzü öldürməyək, bir təhər dolanım deyirəm, nə bilim. Belə nə bilim, Allah'a min şükür bugünkü günə də. Analım sahibəyə görə minnətlərim var. Çox sağ olun. Allah bütün şəhidlərə də rəhmət eləsin. Yaxşı oğlanlar vardı, doğrudan da vardı yaxşı oğlanlar. Amısını Allah rəhmət eləsin. Çox sağ olun.